Salam, xoş gördük. Cümhuriyyətimizin 100 illiyinə həsr olunan 200-lük əskinasların artıq fotoları sosial şəbəkələrdə yayılıb. Kasıbların əlinə dəyməyəcək bu 200-lük əskinasların digərləri kimi iki üzü var. Cümhuriyyətimizə həsr olunmuş bu 200-lüyün üz görüntüsündə də məlum bir saray şəkli yer alıb. Ay başınıza döyüm. Axı Cümhuriyyətimizin banisi Məhəmməd Əmin Rəsulzadə saray adamı deyildi. Bir ölkənin müstəqilliyinin banisi olasan, sənin adına novxanıda bir heykəldən başqa heç nə olmasın. 100 illiyində də sənə həsr olunan bir əskinas buraxsınlar, onun da sənin adınla yaxından uzaqdan əlaqəsi olmayan. Maraqlıdır. Bu əskinazların buraxdığı əskinazlardan 50 manat təqaüd alan Qarabağ əlilləri, 120 manat pensiya alan Axsaqqal Ağbircəklər, 150 manat maaş alan müəllimlər, necə yararlanacaqlar? Hər şey cəhənnəmə. 100 manatın özünə xırda tapılmayan bir ölkədə 200 manata xırda necə tapılacaq? Hə, yəqin ki, tapılmayacaq. 200-lük manatı deyirəm. Daha 4 çamadan əvəzinə ölkədən 2 çamadanla pul çıxarmaq lap asan olacaq. Bu puldan kasıb təbəqə istifadə edə bilməyəcəksə, özünüz üçün lap istəyirsiniz, 1000 manatlıq əskinas buraxın. Amma ehtiyatlı olun, ha? Əskilmiş ideyalarınızla əskinas buraxmaq sizə ağır başa gələ bilər. Nəsə elə bil, havada devalvasiya qoxusu var. Məndən demək olsun, Allah bu ölkəni devalvasiyalardan qorusun. Həm də div-ali-vasiyalardan.